soyuqqanlı ki, hər bir hadisəyə reaksiya verir. Elə bil ki, onun ürəyin içində bir beyin var. Sən ağlayanda o narahat olur, əlim-əlim. Sən güləndə, deyirib, söz var, deyir, ürəyim açıldı. Bəli. Yəni, gözəl bir şeylər görəndə, gözəl xəbər eşidəndə, ondan sonra hər şeyi yaxşı görəndə adamın ürəyi olur yaxşı, ondan sonra sağlam. O ki, nə bilim, qanqaraçılıqlar olanda, bilmirəm, problemlər olanda ürək elə bir sıxılır, o da ağlayır. Yəni, o baxımdan deyirəm ki, sən cavan, gənc, ən məhsuldar bir dövründə birdən-birə belə oldu. Onu soruşma, o anlamda. Olur, heç kimsə ortalamıyor bəyatda, sadəcə şükür eləmək lazım. O da düzdür. Hə. Təsəvvürün, həkimin 70-dən yuxarı yaşı var idi, bəli, mənim həkimin. Amma ürəyimi görəndə öz yaşına şükür eləyib, yəni həqiqətən də o cavan qaldı. Sən olun. Belə şeylər də olur. Nə mənada ki, yəni, şükür eləyib ki, yəni sənin ürəyin o dərəcə bərbatdır. Amma indi cavanlaşmağa doğru gedir ürək. Maşallah. Yox, sənin üzündən bilinir. Əlbəttə. Üzünün rəngindən bilinir. İndi baxmayın, mənim də özümə görə. Həkim antivirus yazıb da, həkim sağ olsun, antivirus yazdı. Yenidən ürək bərfa oldu, hər şey şükür, sağ olsun. Görürsünüz, bax, bəzilər görürsünüz, ürəyində narahatçılıq olan insanlar. Nədir ki, amma sən mənim danışmısan. Əlim, əlim, bu inanırsınız ki, o qədər uzun məsələ, yəni mən bu səhərəcəm bəlkə danışsam bitməz. Bu ürəklə ancaq bağlıdır da bu. Bəli, bəli, ürəklə bağlıdır. Diaqnoz ürəyə aiddir da bu, başqa şey yoxdur ki. Yox, yox, ürəklə bağlıdır diaqnoz, sadəcə. Cavan uşaqsa, sənin nə yaşın var? O, ona baxmır ki, cavana, yaşlıya baxmır ki. Bilirəm, başa düşürəm. Yox, deməli, Elgiz, burada başqa şey var. Bu, hər şey sağ ürək.